Azərbaycanda növbəti Gül bayramı keçiriləcək. İqtisadçıların hesablamasına görə bu bayrama hər il bir gündə 12 milyondan çox dövlət vəsaiti xərclənir. Sizin bu vəsaitin xərclənməsinə münasibətiniz necədir? Bunu necə qiymətləndirirsiniz? Mən bunu qəşəng qiymətləndirirəm. Bu Gül bayramı bizim cənab prezident yaxşı şey deyibdi, bunu iştirak edin belə Gül bayramı. Hər yerdə də bunu da şey eləmək, hamı eləməlidir. Bunu keçirtməlidir. Bu qəşəng şeydir. Mən hərəslənirəm ona görə. Mən onu özüm də evdə keçirdirəm. Hansı formada keçirdirsin məsələn? Belə ailəmizi yığırıq, güllər alırıq, son sıra qoyuruq. Allah verənlər pişiririk, yeyirik, təbrik edirik bu bayramı. Cənab prezident də yad edir. Cənab prezidenti də bəli, yad edir. İlham Əliyev cənablarını, bir də Mehriban xanım onun da. Ölkə ictimaiyyətində belə bir fikir var ki, bu Gül bayramı ilə bərabər cənab prezidentə də, onun xanımına da xüsusi bayramlar keçirir. Onun da cənab prezidenti bayramını da təbrik edirik. Yox, ayrıca bir bayram kimi keçirilmə təşəbbüsü var ki, məsələn, onların da ad günümü və yaxud da hansısa bir xüsusi günü onların da ad gününə ayrılsın, respublika səviyyəsində bayram olunsun. Onlar ad günü keçirdəndə, gül çiçək bağışlayanda da verən şey, onlar həvəslənirlər, belə sizə deyim ki, ürəklənirlər ki, deyirlər ki, bizim belə millətimiz var, bizə həvəsləndirdik. Siz Azərbaycan xalqı ulu öndərə layiq olan formada bu bayramı keçirdə bilirmi? Yəni, bilir, onun bilir. Ruhu şad olurmu bu bayram? O şad olur, əlbəttə ki. Onun ruhu həməşə də şad olacaqdır, yada da salınacaqdır. Eşim.